Salam hörmətli çox gəzən bilər izləyiciləri. Ötən dəfəki proqramımızda biz Özbəkistanın paytaxtı Daşkəndə gəlmişdik. Bugün də bu qədim, qonaqları qucaq açan günəşli şəhəri gəzməkdə davam edəcək. Daşkənd adından da göründüyü kimi öz daşlı evləri ilə tanınan bir şəhər. Mərkəzi Asiyanın şəhəri olsa da, burada Səmərqənd, Buxarada olduğu kimi şərq atmosferini duymaq bir qədər çətindir. Bilirsiniz niyə? Çünki Daşkənd 1966-cı ildə tamamilə yenidən qurulub. Həmin il burada dəhşətli zəlzələ olmuşdu. Hər şey dağılmışdı və şəhəri bütün Sovet İttifaqı yenidən tikib. Ona görə də burada hər şey əvvəldən düşünülüb. Geniş küçələr, planlı tikililər göz oxşayır. Amma azdan çoxdan köhnə də nəsə qalıb. Məsələn, əski şəhərdə yerləşmiş Daşkəndin məşhur Çorsu bazarı. Çorsu bazarı hələ orta əsrlərdə məşhur idi və böyük ipək yolunun üzərində müstəsna əhəmiyyətə malik idi. Bu bazarda toyuqdan tutmuş süvenirlərə, gəlin bərbəzəyi, milli paltarlara dək hər şey satılır. Neçəyədir bu, kaç para? Kilosu neçəyə bu? 8 yarım. 8 yarım. 1 dollar da, 1 dollar. Özü yaxşı deyil. Bu ən gözəli, ən gözəli, ən gözəli budur. Yox, Azərbaycan. İsmi nədir onun? Onun adı nədir? Adı. Lazer. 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 Bu lazer sortudur, uzundur idi. Bu isə bu ərəngə. Milli sortlarıdır bunun ümrü. Deməli, var ələngə sortu, var adıdır da, daha doğrusu. Bir de var lazerdir. Lazer hamısından gözəli sayılır. Səmər, bu nədir? Bəs bu nədir belə? Maş. Maşdır, hə. Burada plov ölkəsi olduğu üçün, plov UNESCO-nun mədəni irs sayasına qarxılı olduğu üçün və hamı burada səhər gün, orta axşam demək olaraq plov yiyir. Yox, elə demək olmaz, elə demək olmaz. Amma yəni çox yiyirlər. Çox yiyirlər, noxuddur. Burada bazarın böyük bir hissəsinin düyü hissəsi tutur. Sadə insanların gün güzaranını öyrənmək, şəhərin nəfəsini duymaq üçün Çorsu bazarına getmək lazımdır. Çorsu, fars və türk dillərindəki iki sözdən əmələ gəlib, yəni 4 su. Bazarın mərkəzi hissəsində ornamentlə bəzədilmiş monumental qübbəli tikili var və onun diametri 300-350 metrdir. Uzaqdan bu tikili adamı heyran edir. O boyda bazar ilk dəfədir görürəm. Mən deyil qədər gedib o yekə dirjavulların saxlandığı yerə girmişdi. Orada da böyüdü, amma bura hədsiz. Buranın ümdürlüyü çox, günbəz formasındadır. Səbət vaxtı tükürlər, indi də istifadə edirlər. Əsr kət bazarını xatırladır. Ne istəsən tapa bilərsən. Baxın, burada spagettidən tutmuş, nə bilim. Hər şey var. Özbəyinə bilsən bazara həm də. Bazar təkcə olmaq da öyrə, gəlirsən məhsul alırsan. Şərqdə bazar həm də bir-birlərinə görüşmək, söhbət eləmək, tanış olmaq, hadisələrdən xəbərdar olmaq. Bunun üçün də xüsusi atmosferə olan bir yer. Nə varsa burada var da. Bütün ölkənin gündəmi buradadır. Qazet oxumasan, gəlib burada hər şeydən xəbərdar olacaqsan. Və özbəylər bir sözlə deyir. Onlar deyirlər ki, bazar musiqiyə bənziyir. Əgər onun pulunu ödəməsən, onu işidə bilməsən hər kəsdir. Yəni, gəlib burada alver eləməsən. Və bir çox səyahət kitablarında qeyd olunur ki, Özbəkistanda mütləq alver eləmək lazımdır. Nəyisə aldığın, mütləq onun qiymətini ən azı 1-2 dəfə aşağı salmağa çalışmaq. Yoxsa baha satacaqlar. Yoxsa baha satacaqlar. Bu, deməli, bu bazar 4 hissəyə bölünüb. Ət məhsulları, sonra süd məhsulları, sonra orada başqa məhsullar da var, meyvə təvəz. Ən yuxarı isə görsən, ikinci mərtəbə. Kərəz. Bu ancaq kərəzdir. Qalxaq ikiyə məncə. Kərəz də bilirsən də, Özbəkistan kərəzi. Bizdə olan 90% kərəzlərin hamısı hələ burdan gəlir. Burada o qədər təmizdir, satış o qədər səliqəli qurulub ki, özünü Skandinaviya ölkələrindəki marketlərdə hiss edirsən. Bağırsaqda at əti. Yox, yox, bu kalbasadır, hələ hazırdır. Yox, bağırsağa bağlayıblar da, əsl. Hadi, hadi. Əsl, bağırsaqdır. Bu hazırdır, bak, fikir verir, bu artıq hazırdır. At ətidir.
Hər gün yemirlər at ətini. At ətini ancaq belə bayramda filan da yeyirlər. Bir də ki, aşım çayxana sortu olan o aşkı yoxdur, plov. Onun içində var. Dünən bizə də qoymuşlar. Bax, həmin balı o ətdəndir. Bunun kilosu neçədir? Neçədir kilosu? Kilosu neçədir burada? Kilosu 65 mi? 65 mi? Malatından bahalı. Malatından bahalı. Delikates sayılır da burada. Gəl qardaş tərəzi atla qutaraq. Tərəzi artırır da onu. Atlantara. Özbekistan müxtəlif cür kərəzləri ilə məşhurdur. İndi bu məhsullar ölkə ixracatında mühüm yerlərdən birini tutur. Quru meyvələr, püstə, qoz, fındıq. 85 min 10 dollar, 17 manata. Bizdə neçədir bu? Bizdə bu şimiş neçədir, qaraq? Şimiş 25 min. 25 min nə qədər edir, Səməd? 25 min 8-də 4-də 3-də 3 dollar. Normaldır da gün. 20-dən verirsən, 20-dən. 20-dən zərər qazan. Zərər deyir eləyərəm. 22-dən. 23-dən verəməsin, neç kilo alasın? Mən 1 kilo bundan alacağım, 1 kilo ondan. Sarı qımmat neç? Sarı neçədir? Quru yaxşı mənə. Tam başa düşürsən, nə dayı, sənə tərcümə etdiyiniz yoxdur. Neçəyə verirsən sarını? 45 lira, bunu ne artık? 45 kadar. En arzını 30 min. 40 çoktu. Böyle olmaz. 30'dan bunu verirsen 30. Biz kardeşiz, hep Türk'ük. Türk, Özbek, Azerbaycan, kardeş. Zerarda oldu ne bir defa? Neçiyedir? 45 min, 65 min. Lan 70 min. Gidip getirirsen oradan buradan şeyleri. Aynen. 65 min. Ben buna 50 min veririm. Yani. 55 min, Allah hayır versin. 55 min. Mehman. Ona, Allah canı sağ eləsin, rəhmət eləsin sən Allah. Yaxşısından seç, gələcəm olmasa qaytaracam Azərbaycanına. Təsəvvür eləyin, 100 dollar xırdalamışıq, gəzdiririk belə üstümüzdə. Daşkəndin Çorsu bazarı əsl şərq atmosferini canlandırır. Əvvəllər özbəylər digər şərq xalqları kimi bazara getməyə xüsusi hazırlaşardı. Bu, bütöv bir ritual idi. Ən yaxşı paltarını geyinib gedirdi. Əlbəttə, o vaxtdan çox şey dəyişib. Amma Daşkənddə bazar yenə də özünə məxsus mərkəz rolunu oynamaqda davam edir. Özbəkistanın bütün bazarlarında ən əsas şərt alver etməkdir. Daşkəndə gəldin, bazara gəldin, acıdın, gəlirsən, baba, abjorn rəyat, abjorn rəyat deyilə buna. Street foodlardır burada, küçə yeməklərdir, milli yeməklərin satırlar. Bu hissədə kebablardır. Bu bunların məşhur ciyərdir. Bir şəhərdə heç bir yerdə ciyər kebabı vermirlər, yalnızca burada olur. Belə deyilər. Şi neçəyədir onun, neçəyədir biri? Şi neçəyədir bunun biri? Abi, 5.5-dir. 5.5-dir. Bunun adı nə? Yemirəm, yemirəm. Adı nə? İsmi nə? Narın. Narın. Qısası bu, Özbəkistanda bütün yeməkli hamısı ət yeməkləridir, da? Qiymətlər həqiqətən çox münasibdir. Bazar olmağına baxmayaraq, normaldır qiymətlər. Bir şi neçəyə düşürün, ne? 1 manat. 1 manat, normal. Səməd, burada da dolma var, kələm dolması. Səməd adını da bilir artıq. Gələ bir dənə xanıma da baxaq. Xanım nədir? Yeməyin adıdır. Hər gedirsən. Xanım haradadır, xanım? Xanımı axtarıq, tapa bilmirik. Oradadır. Xanım orada. Hə, xanım, salam. Xanım, xanım. Xanım var, xanım? Xanım, xanım, salam. Xanım ver mənə. Yeməklərin xanımı budur. Gördün, ikinci ay kartoşka, xəmir, biber, ət lazımdır. Biz ək baxırıq, təbələ. Bunun biri neçədir? Biri neçədir? İki yarım. İki yarım. Gibi püsur. Yoxsa, mən istəmədim. Yiyirsən, yiyir. Yox, sağ ol. Bir də xanımın əlində xanım yiyir. Gedək ciyər kebabı yiyək. Gedək. Şey yemək olmasına baxmayaraq, kifayət qədər təmizdir ciyər kebabıdır da. Necədir? Məncə yaxşıdır, nuş olsun sənə də. Diyyət dedir. Amma bu hələ nahardır, ha. Biz
Şəhər yeməyi ilə nahar arasında olan. Qəlyan altı eləyir, nahar arası. Birazdan indi gedəcək digər yerləri sizə təqdim edəcək. Əlbəttə ki, hər yerdə çay verirlər, görürsünüz belə piyalələrlə. Əgər siz də bu maraqlı ölkəni gəzmək istəyirsinizsə, onda xatırlatmaq istəyirəm ki, Özbəkistan hava yollarının rahat təyyarələri həftədə 2 dəfə sizi Bakıdan birbaşa Daşkəndə çatdıracaq. Elə biz də bu hava şirkəti ilə Özbəkistana gəlmişik. O'zbekiston havo yo'llari. Bizning O'zbekiston, bizning aviakompaniya. Bizning hamkorligimiz va doimiy e'tiborimiz uchish davomida sizni mamnun qolishingizga imkon yaratadi. Biz doimo xizmatingizga tayyormiz. O'zbekiston havo yo'llari bu xavfsizlik, barqarorlik, qulaylik va bizning sharqona mehmondo'stligimiz. Siz bizni tanladingiz va biz ishonchingizni oqlaymiz. Bizning osmonimiz va qalbimiz siz uchun doimo ochiq. O'zbekiston havo yo'llari bilan dunyo bo'ylab sayohatga marhamat. Dostlar, biz proqramın əvvəlində demişdik ki, Daşkənd 1966-cı ildə zəlzələyə məruz qalmışdı, şəhərin böyük hissəsi dağılmışdı. İndi bura şəhərin ən qədim məhəlləsidir. Bayaqları biz keçdik buradan, gördük orada çoxlu evlər var, sökürlər, orada İslam sivilizasiyaları mərkəzi tikəcəklər, insanları buradan uzaqlaşdırırlar. Və ən maraqlı yerlərindən biri, bax, deməli, məsciddir bu, Cümə məscididir, Həzrəti İmam məscidi, 2007-ci ildə tikilib. Gördüyünüz kimi yenə də bax, Özbəkistan Şərq Asiya üslubunda tikilib. İki minarəli, iki günbəzli. Həzrəti İmam Əbu Bəkir ibn İsmail Əl-Kaffar Əl-Şarşı. Bu insan Daşkənd şəhərinin ilk imamı olub. Əl-Kaffar isə ona görə deyiblər ki, o qıfılçı olub, həm də qıfılçı işləyibmiş. Bu kompleks başdan başa, bax görürsünüz, dini mərkəzdir. Məscid var burada, sonra mədrəsə var. Və burada ən əsas burada, belə deyək də, ən qiymətli eksponat burada saxlanılan Osmanın Quran kitabı. İnşallah biz onu görəcəyik. Həzrəti İmam Cümə Məscidi Özbəkistanın ilk prezidenti İslam Kərimovun təşəbbüsü və layihəsi əsasında inşa edilib. Məscidin həyətində səndəl ağacından oyma naxışlı 20 sütunlu eyvan var. Fərd, mən də səni axtarım. Hə, mən gəldim, girdim bura, biraz dedim... Çox maraqlı. Mənəvi istirahat eləyim. Çox maraqlı zaldır. Məscidin binası həqiqətən. Bir dənə də sütun yoxdur. Sütun yoxdur, mən o deyəcəkdim. Onu necə inşa ediblərsə, sütundan istifadə eləməyiblər. 2007-ci ildə inşa ediblər də, belə oxudum. Gözəl. Burada mən işitmişdim ki, 3000-dən artıq insan ibadət eləyiblər. Qadınlar bəs haradadır, bəl, kişi, qadın zalı yoxdur burada, yoxsa? Qadın nəzərdə tutulmayıb burada. Ancaq dəqiq. Cümə namazından gəlirlər bura. Cümə namazından qadınlar gəlmir. Gəlir, amma indi burada... Bu məsciddə yoxdur. Yaxşı akustikası var. Akustikası yaxşıdır. Özəl. Çox dəbdəbəsi yoxdur. Hə. Amma sadə, geniş, gözəldir.
Məscidin pəncərələri elə qurulub ki, günəşin doğmasından qürubuna dək şualar məscidin daxilinə düşür. Günbəzlərin daxili hissəsi qızıl suyu ilə işlənib. Özbəklər bu yeri Xəst İmam adlandırırlar və bu kompleksə yerlilərdə böyük hörmət var. Barak Xan mədrəsəsi, Tillə Şeyx məscidi, Əbubəkir Kəffal Əşşişinin sərdabəsi və İmam Əl-Buxari adına İslam İnstitutu bu kompleksdə yerləşib. Bu institut Sovet dövründə də çalışıb və ölkəmizdən bir sıra din xadimləri bu ali dini məktəbi bitiriblər. Özbəkistan Müsəlmanlar İdarəsi də bu kompleksdədir. Bu dini ansambul Daşkəndə şərq kolorite atmosferi gətirir. Geniş meydan, ətrafda yaşıllıqlar, gözəl görünüş verir və xarici turistlərin böyük marağına səbəb olur. Qədim tikillərin bir hissəsində suvenirlər, əl işləri, xalq sənətkarlığı nümunələri satılır. Bu kompleksi bütün İslam dünyasında müstəsna edənsə burada saxlanılan Qurani Kərimdir. İlk əlyazma nüsxəsi, ilk Quran və bu kitab Özbəkistan paytaxtı Daşkənddədir. Günümüzə də gəlib çatan bu kitab Muye Mübarək mədrəsəsində saxlanılır. Buraya isə Muye Mübarək mədrəsəsidir. Muye Mübarək bilirsən də nədir? Saqqal. Peyğəmbərin bəli saqqalı şərifi, müqəddəs deməli. O da burada saxlanır, amma onu göstərməyə icazə yoxdur. Bəli. Bu isə hörmət tamaşaçılar. Dünyanın 6 ən qədim əlyazma Quranlarından biridir. Yəni, yeganə qalmışı, bax belə deməyə olar. Əmir Teymur gətirib o vaxtı bunu. Bəli, bunu Böyük Fatih Əmir Teymur Bağdaddan gətirmişdi. Gətirib Səmərqəddə saxlamışdı, təxminən 100 illərlə saxlayıb. 400 il saxlayıb. Sonra ruslar buranı işğal edəndə 1869-cu ildə aparmışlar bunu. Və sonra Təzəli hakimiyyəti qurulandan sonra Vladimir İliç Lenin sağ olsun göndərib. Dekretlə imzalayıb 1924-cü ildə bunu qaytarıb yenə də. Səməd, həmin bu Quranda qan tökülüb üstünə, Batuxanın qanı. Yox, Batuxan yox. Batuxan yox. Üçüncü Raşidi xəlifəsi Osmanın qanı. Osmanın qanı bunun üstündə olur. Həmin qanlı yoxsa? Bəli. Baxın, dünyanın ən qədim altı Quranından biri. Orijinalı da Səməd. Orijinalı da əlbəttə. Qan hadisəsi necə olub orada? Necə tökülüb qan? O üsyançılar olub, yəni ki, ona qarşı mübarizə aparırlarmış. Ondan da sonra şeydir. Öldürməyə gələn vaxtı hələ Quran oxuyurmuş. Hə, belə deyirlər. Mütləq gəlmişsə Daşkəndə bura ziyarət edin. Giriş ödənişləndir, 10 min sumdur. 10 min sum 1 dollar. 1 dollardır. Məncə bu Quranı görməyə dəyər. Bizə istisna olaraq burada qısa da olsa çəkiliş aparmağa icazə verdilər. Adətən 353 pergament səhifəlik Qurani kərimi çəkmək üçün razılıq almağa günlər lazımdır. Həzrəti İmam kompleksini tərk edəndə gün orta namazı idi. Cümə günləri burada daha böyük izdiham yaşanır. Saat 20:19-dur. Biz qaldığımız otelin foyesindəyik, çəkilişdən qayıtmışıq. Belə bir problemim var, qardaş. Belə proqramı oxşa da verilmişə. Mən problemim ondan ibarətdir ki, mədəmdə boşluqlar hiss edirəm. Və hal-hazırda qida qəbul eləmək istəyirəm. Nəyə bilərəm? Yox, bu təkcə sənə xas olan bir şeydir. Çox olur, bəzi yəqin tamaşaçılarda da elə olur ki, yemək yemişsən də, gəlmişsən də, yatmaq lazımdır. Nəsə yemək istəyirsən, elə bil ki, açsan da. Halbuki şam yeməyini çox gözəl eləmişsən. İndi biz düzdür, o qədər çox gəzmişdik, eləmişdik. Yaxşı da bu özbək qonaqpərvərliyindən, necə deyərlər, faydalanıb qəşən yeməklər yedik. Amma yenə də elə bil ki, hiss edirsən ki, nəsə çatmır da sənə. Ah, qardaş, bizim tarla. Bəli. Tamaşaçılar dedi, Fərid bunu haradan oldu çıxardır. Bu bizim dəstəkçimizdir, dostumuzdur həqiqətən. Mən indi böyük məmnuniyyətlə ondan yiyərəm, amma fikirləşirəm yumurta ilə biz onu yiyəcəyik də. Gecə yatanda. Amma çıxıb onda biraz da gəzərik. Çıxıb gəzərik də, burada meydandır, şəhərin mərkəzidir. Bax, Səməd soyulmuş, doğranmışdır. Bax, bu vəziyyətdə sizə gecə saat 23-də gedir də proqramımız. Bax, bizim verilişi izləyə-izləyə, ürəyiniz istəyir sizə. Evdə pomidorunuz yoxdursa, heç olsa da lazım deyil, pomidor, qardaş. Doğranmışdır. Çürsüz marketdə, 24 saat işləyən var, hər yerdə var. Alırsınız.
Deme uzak başa heç nə. Yağ. Bəli. Tak tuk tuk. Üstünə yumurta tup. Oldu. Ağaz. Pomidor yumurtu. Əla. Elə isə tak tup sən də get. Getdim. Onu tez pişir. Tup. Bəli. Sağ ol. Bu qədər şey bizi götürür. Beləliklə biz Özbəkistan torpağında bu törədə görünə qəşəng istidir özdə. İstidir bəli. Sonra da başqa. Duz filan vurmuş. Tamaşaçılar, yorulmadınız siz Özbəkistanla. Məncə yorulmamışsınız. Hər dəqiqəsi maraqlıdır bizim proqramın. Ey Allah. Nə ola bilər? Sənin olsun olsun. Sağ ol bizim tarlı. Teşekkürler. Fərid, pasportunu götürmüşsən? Bəli, götürmüşəm. Hə, pasport lazımdır, çünki Özbəkistanın paytaxtı Daşkəndin televiziya qülləsinə çıxanda orada səndən pasport tələb olunur. Mən pasportum budur. Dəhşət düşüb. ATV-nin səyyar kameraları hal-hazırda Daşkənd televiziyasının qarşısının yanındadır. Bəli. Bu Daşkənd televiziya qülləsi 365 metrdən ibarətdir və hazırda Orta Asiya mərkəzi Asiyanın ən hündür qülləsi olaraq bəli, yer almaqdadır. Təkcə Orta Asiya yox, bütün dünyanın 12-ci ən böyük televiziya qülləsi. 96-cı ilə qədər isə dünyanın 3-cü ən böyük qüllələrindən biri idi. Bəli. Və mən gedib daxil olmaq istəyirəm içəri, Mirsəmədlə birgə. Lift var, lift vasitəsilə çıxmaq istəyirəm 365 metr hündürlüyə və oradan şəhərin gözəlliyini seyr eləmək istəyirəm. Bir şey də qeyd edeyim, bunun qiyməti xaricilər üçün 15 dollardır. Bizim üçün isə bir pasport yetər. Yox, pasportu verirsən 15 dollardır. Verəcək pul da. Pul əlbəttə, bəs pulsuz şey olar, gəl. Pasportu versən görüm nə qədər qalıb. Ya baxım da, görüm çatacaq. O çatacaq. Pul onu. Qırdalamaq lazımdır. Başqa artıq bunu az qalıb, bura qurtarmaq üzrədir. Qalmaq üzrədir, amma hələ var. Getdi yerdir. Qüllənin binasının girişində dünyadakı ən hündür televiziya qüllələrinin maketləri var. Bax, Fərid. Bəli. Sən Menara qülləsi Kuala Lumpurda, Malayziyanın paytaxtında. Olmasan da Malayziya. Mən orada olmuşam, orada restoran da var. $15 deyil ki. Sən demə 15 dollar deyil, cəmi 5 dollardır da. 3 nəfərə sən dedin də 15 dollar. Bilirəm. Yox, mən sadəcə bilmək istəyirəm ki, xaricilər gələndə onlara neçədir. Bəs bu bezplatla pulsuz kimlər üçündür? Biz heç kimi jurnalistlərə. Yox, bezplatla. Bezplatla. Bu, invalid olanlar. Aha. Məndə. Kiçikinə bolələr olanlar. Balaca babalar, aha. Uşaqlar, sonra. Aha. Yox, mən özbəkcə başa düşürəm. Mən artıq 2 gündür Özbəkistandayam. Mən özbəkcəm, mən də. Allah elə versin. Allahım. Yardım elə. 4, 5, 6, 7, 8, 9, 10. 10. Teleqüllə xüsusi mühafizə olunan obyektdir. Ora daxil olanda belə təəssürat yaranır. Məlum oldu ki, müşahidə meydançası teleqüllənin yalnız 100 metrli hündürlüyündə yerləşib. Deyirlər ki, bir neçə ildən sonra turistlər üçün daha yüksəkdə yeni bir meydança da quracaqlar. Hündürdən baxanda Daşkəndin nə qədər böyük və yaşıllığa qərq olan bir şəhər olduğunu görürsən. Fərid, xoşuma gəldi bura. Gəldi, indi 100 metrliyindəyik, 99 metrliyindəyik. Tam 375 metrəyə çıxmağa icazə yoxdur. Bura bundan bir neçə mərtəbə yuxarıda restoran var. Maraqlı nə gəldi? Burada plastik şey. Onu niyə qoydu? 3 dəfədir mən görürəm. Buranı belə bağlayıblar da, plastik pəncərələrlə bağlayıblar. Bu Sovet vaxtında tikilib bu teleqüllə. O vaxtı başlanıb, ikincisi elə Sovet vaxtında bitib. İndi bayaq da dediyim kimi 12-ci hündürlüyünə görə teleqüllədir. Şəhərə çox gözəl mənzərə açılır. Fikir versən hündür mərtəbəli bina yoxdur. Yoxdur. 2,5 milyon insan yaşayır da burada. Amma deyilənə görə 4 milyondan çoxdur. Çox böyük şəhərdir. Çox böyük şəhərdir. Həqiqətən ərazi baxımından çox böyük şəhərdir. Nəhəng bir şəhərdir.
Evlər də çox sıxdı bir-birinə. Bir də fikir verir. Çox bir-birinə sıxdı. Buna özəl belə məhəllələr deyirlər bunlar. Məhəllə deyirlər də. Görsən nə qədər burada 2 mərtəbəli, 1 mərtəbəli evlər var. Yeni tikililər demək olar bir o tərəfdə, bir bu tərəfdə. Hər də hündür mərtəbəli binalar çox. Desə çox icazə vermirlər burada güllələr var. Bura tutaq. Bu bəlkə bir sən nəyinlə əlaqədardır? Həm də o zəlzələ, seismik zonada yerləşdiyinə görə. Amma görürsən belə bina tikiblər. Bu zəlzələ davamlı tikiblər bunu. İllər aparıb. Bunu çox güclü tikiblər fundament. Bax belə. Gəldiniz Səgər Daşkəndə, onun teleqülləsinə də çıxın. Gedə restoranına da biraz qonaqlıq ver. Pul bidamız azalsın. Pul onsuz da azalır. Heçə başa gəlir. Görmürsən? Mən ucuz olmaz. Hər halda qiyməti biraz... 2 nəfərin dondurma yiyəsə, aşağısı 20-30 man çıxar. 20-30 man? Ya da 40 man. Burada isə dondurma cəmi 1 dollar yarım. Fərqi dollar, 1 dollar. 1 manat 70 qəpik, o da 50-80 qəpik üstündə. 2 manat 50 qəpik. 2 nəfərə. Yox, 1 nəfərə. 1 nəfərə. 5 manatda tutaq ki. Bəlkə yer pulu falan alacaq bu cürünə şəhərin panoramında, kurulanan teleqüllə restoranında oturmaq. Cəmi 5 manat. 2 nəfərə 5 manat. 90-cı illərin şarlıq evinə oxşuyur bura. Amma qiymətlər də 90-cı illərin qiymətidir. Onu niyə demirsən? Hədə 2018-ə qəlb çatmıyor bura. Çıxdım ki, görürüm sən yoxsa. Mən... Belə bir qazanım var, qardaş, bax. Onlar termos qazandırlar. Bəs yemək-yemək getməyə düzdür, bura şəhərdən kənarda yox. Burada onsuz restoran mən tapamıyacaq. Sənə də təkildir. Dünən çörək almışdım mən bazardan. Həmin çörək də qalıb. Bu məşhur çörəkdir. Bəlkə çörək. Özü quru gec quruyur. Bu su vuru bir yemək də olur. Bahar bədəmində də eləyirmişdən. Bura bax, qardaş, Malatya konservasını oteldə qızdırmışdın. Bu xüsusi qazanımızdır bizim. Ayaqüstü yemək oldu ya bu yeylar. Biraz atışdıraq da. Bunun Malatya süper, son Malatya konservasıdır. Qardaş, yolda indi burada əgər heç nə yoxdursa, yəni vəziyyətdən çıxış yol kimi... İstifadə etmə. Bu əsl ləzzətli hörmət tamaşası var, həqiqətən. Bu dəfnə yarpağıdır. Bəli, bəli, dəfnə yarpağıdır. Gözəl. Bu, o dövrün... Bax, özbəylərə də ver bunu yesin. Sovet dövrünə qayıdacaq, o dövrün dadıdır. Amma mən sənə bir dənə söz deyim, mən artıq neçə gündür bu Özbəkistandayım da, bunlar yaman yağlı yeyirlər, çox yağlı yeyirlər. Bax, bu Malatya əla proporsiyada deyib. Biraz çörək edəməyəm. Duzu istiyyatı, hər şey yerindədir. Hər şey, hazır yeməkdir. Çörün düzündə dayanmısan, belə isti yemək yiyirsən sən, bunun özü də belə. Böyük şey. Aftırca nədə bizə lazım idi bu? Nöş olsun. Bu əsli, biraz zəhddir. Özbəkistanı gəzdikcə, adət və ənənələrimizin yaxınlığını hiss edirik. Bu xanımlar Novruz bayramında Özbəkistanda çox məşhur olan sumalek bişirirlər. Tam bizim səməni halvasına bənzəyən bir məmulat. Fərq ondadır ki, bizdə bu adət bir qədər yaddan çıxıb. Özbəkistanda isə hələ də qorunub saxlanılır. Bismillahirrahmanirrahim. Salam, mələkəyim. Necəsiniz? Səməd qardaş. Hörmətli tamaşaçılar, biz çox maraqlı bir prosesin iştirakçısıyıq. Deməli, Novruz bayramında özbəklərdə belə bir adət var. Bu, əslində, Azərbaycanda da sonra... Bizdə səməni halvası bişirilir, qalan səmənləri bişirilir evdə. Bizdə bəzi yerləri bu adətlər var. Burada isə məhlədir, bir dənə görsünüz, binadır, qaradır. Hər məhlədə... Hər məhlələrdə bax belə... Gün sonra evdə qalan səmənləri yığın gətirirlər. Yetişmiş deməli buğdaları, çəkirlər onların maşında, sonra gətirirlər, bax belə üçün iri çənlərdə pişirməyə başlayırlar, qazanlarda pişirməyə başlayırlar. Bütün məhəllə toplanır bura, özləri üçün orada bəncis düzəldirlər, zarafat edirlər, söhbət edirlər. Orada görürsünüz, şirniyyət stolu açıblar. Ətindən götür.
Bu daşları isə, ona isə yekə daşlar atıblar ki, bu daşlar onun altını yandırmağa qoymasın, yapışmasın. Və bunu qarışdırırlar, bütün gecəni qarışdıracaqlar. 24 saat qarışdıracaqlar. Bunun bunun içində tərkibində səmənidir, sudur, sumalekdir. Sumalek səmənidir də bunların dilində. Sumalekdir. Anaqa, buğdaylı suyu. Bəli. Yeyinəki un var. Un da var. Yağ. Hə, un da var, yağ da var. Hə, də halva düzələcək də, halva yağı, kərə yağı. Yox, heyvan yağı. Yox, doğru. Ana pistə yağı. Pistə yağı, pistə yağı. Pistə yağı. Bu nə qədər bişməlidir? Neçə saat bişməlidir? Bilmirəm. 16 saat burada qarışdıracaq. Gecə burdasınız, doğru da siz, hə? Gecə burdasınız. Mənə 3-də qaynab çıxdı. Qaynayanı hesablanadı, 3-də qaynadı. Deyirlər ki, hörmətli tamaşaçılar, bunu qarışdıranda gərək ürəyində bir arzu da tutasan. Mütləq həmin arzu yerinə yetəcək. Mən tutdum arzunu. Mən də. Ölə keçər doyul tamaşan, dillər kullanıb dillər. Hə, 3 saata qaynamağa başlayır və həmin saatdan sonra sayılmağa başlayır. 16 saatidir, mənə belə çək 19 saat. Çox maraqlı alətdir. Hələ hazırdır, yoxsa bir onun dadına baxardı. Bayanları bazarda var idi. Hazır idi. Hazır idi, gələk dadına baxaydı. Qardaş, mən gedirəm. Mən toyum var axşama. Bir də toy götdüm burada yarım saatlik. Qarışdırın, qarışdırın. Buyurun. Qarışdırın. Deməli, suyu qutaranda yenə də su əlavə eləyirlər ki, suyu çəkilməsi. İçində qoz da var. Bahalı bir şeydir, yeməkdir. Bu bir bəhanədir, insanları bir yerə toplanmaq. Tamamilə doğrudur. Birlik, növr belə bu deməkdir. Görsən, bu binada yaşayan insanlardır, necə mehribandılar yəqin, hə? Bir yerlər, bir yerdə. Bax, görsən, orada otururlar, orada çay içirlər. Küçlər barışır. Hələ buna görə deyiblər, hələ küsənlər hamı yığılsın. Bu, çünki adət ənədir, insanların içindən gəlir. Bu, Azərbaycanlısın. Salam, salam. Siz də burada yaşayırsınız? Nə gözəl. Yaxşı, salam da Azərbaycana. Əvvəldən buradan yaşayasınız? Burada yaşayasınız əvvəldən. Burada doğum. Mən də səməni gətirmişəm. Atasız bunun üçün, hə? Yox. İkin. Səməni də çəkin. Hanı səməni? Yox, gətirmişəm. Qaynar su mələk, qaynar su mələk, varlə geçər doyul tamaşa. Kim evdə nə var, yemək içmək, hamı yığıb gətirib bura. Çox gözəl adətdir, bizim çox xoşumuza gəldi, həqiqətən. Qonşular arasında dostluq, mehribanlıq, həmrəyli. Sizin qonşular falan hamısı gəlir də bura, fərq yoxdur. Küsur olsa da gəlirlər. Hə, Noruz bayramında küsürü qonşular burada dolanır. Elə bir martın 30-u, aprelin 30-u, 20-si, 15-i dalaşırlar, gələn ilə martacan barışmalıdırlar. Oldu, çox sağ olun, təşəkkür edirəm. Şad oldum. Rəhmət, sağ olun. Sağ olun. Çox gəzən bilər. Baxarsız verilişə. Canlar uğradı, damra vurup bizi yiğitler. Kızlar biz anı, nazlana nazlana mumtozlanacaktı. Dostumu itirmişdi, necə deyirlər ona? Gəldim, dostumu tapdı. Qardaşımla nəsə belə bir şey var, hə? Yəni ki, gəldik tam təsadüf nəticəsində öz həm yerlimizi... Təsadüf oldu. Həmkarımızdır, xoş gəldik. Həm də həmkarımızdır. Salam əleyküm. Salam. Salam əleyküm. Məhmud Əli, necə sənə var, nə yox? Təşkəndə xoş gəldiniz. Çox şadır sizi görək bugün burada. Bugün burada da toydu, özbək toyu. Toylarda da rus dilində təqdim edirsiniz, hə? Əlbəttə, rus dilində təqdim edirəm. Özbək dilində də sənə çox problem yoxdur da, hə? Özbək dilində də bəzi momentlərdə aparıram. Aysun. Azərbaycan dilini də bilirəm, amma Özbəkistanda doğulmuşam. Əslim Şuşalıdır, Şuşadandır. Babalarım, nənələrim Şuşadandır. Məhmud Əli, mən işitmişəm ki, buradakı müğənnilər, sənətkarlar Azərbaycan rap mahnılarına çox tez-tez müraciət edirlər. Əlbəttə, əlbəttə. Sevirlər, hə, onları? Əlbəttə, çox sevirlər, çox istəyirlər Azərbaycan mahnıları. Məsələn, Qaynana və bu film var, Qaynana Mehriban Ailə. Aha, biz Mehriban Ailəyik. Biz Mehriban Ailə. Məsələn, bu şiddir bizdə, toyların şiddidir. Şiddidir, hə? Düğündə mütləq olacaq bu. Artıq olmuşdur. Artıq olmuşdur, gördünüz, hə? Bizə qarşı sevgi nədən yaranıb? Bir birlikdə olduğumuzdandır, yoxsa nəyə görədim? Məhz Azərbaycan mahnılar. Mən deyərdim ki, bizim millətlərimiz çox xoşluyur özü. Yaxındılar, ruhən. Yaxındılar bir-birinə. Mentalitet baxımını. Mentaliteti yaxındılar. Mahnılarımız da yaxındır, dillərimiz də yaxındır. Demək olar ki,
bir millet iki dövlət necə deyirlər ki? Yəni həm də Türk birliyi də var da, o da məsələ də. Yəni ki, yəni onlar da özbəylər də türkdürlər bizdə. Namaz oxuyur. Azərbaycana bir sözün, nəsə bir istəyin, bir salam göndər ora. Özbəkistanda yaşayan azərbaycanlılardan böyük-böyük salamlar Bakıya. Bütün qohumlarıma da salam deyirəm. Göndərən salam. Novruz bayramı sizdə də çox belə yüksək səviyyədə keçdi. İz proşəcmi prazniqimi, da tocaq sənə. Sizin də bayramınız mübarək. Çox şad olduq, sizi gördük. Hər halda bir köynək bizə daha yaxınsan. Azərbaycanlıları görəndə ürəyimiz də bizim fərəh hissi ilə. Siz də şad olduq. Çox sağ olun. Sağ olun. Həmişə sizi görək. Welcome to Uzbekistan. Çəkilişdə göstərdikləri köməyə görə Özbəkistanın ölkəmizdəki səfirliyinə və Özbəkistan hava yollarına təşəkkür edirik. Özbəkistan səfərimiz davam edir. Qarşıda sizi qədim Səmərqənd gözləyir. Böyük Fatih Əmir Teymurun şəhəri. Yenə də haradasa görüşərik. Salamat qalın. Dillər kumanıb, dillər kumanıb, şadlana, şadlana, parvozlanacaqdır.